epidemiya lehinə rejimin sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə cərimələr artırılır. Məsələ Milli Məclisin plenar iclasında müzakirəyə çıxarılıb. İclasda ümumilikdə 16 məsələyə baxılıb. Karantin rejimini pozanlara ciddi cəzalar gözləyir. Milli Məclisin plenar iclasında qanuni edilən dəyişikliyə əsasən epidemiya lehinə rejimin, sanitar gigiyena və karantin rejimlərinin pozulmasına görə vəzifəli şəxslər 4000 manatdan 10000 manata dək məbləğdə cərimələnəcək, yaxud bir aya dək müddətdə inzibati həbs ediləcək. Hüquqi şəxslər 5000 manatdan 11000 manata dək məbləğdə cərimələnəcək. İnzibati tənbih tədbirlərinin sərtləşdirilməsinə əsas subyektləri yalnız vəzifəli şəxslər və hüquqi şəxslərdir. Məhz bu kateqoriyaya daxil olan subyektlər tərəfindən karantin rejimlərinin pozulması negativ meyillər müşahidə edilir. Nəzərə almaq lazımdır ki, epidemiya əleyhinə, sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslərə tətbiq edilən cərimələrin məbləği cari ilin 29 iyun tarixli qanununda əsasən artırılmışdır. Plenar iclasda mediasiya haqqında qanun edilən dəyişikliklə qanunun qüvvəyə minmə vaxtı 2021-ci ilin yanvarın 1-dən iyulun 1-nə dək uzadılıb. Mediasiya institutunun yaranmasına müqavimət var. Əsas müqavimət məhkəmələr tərəfdəndir. Bizim məhkəmələr qərarları ən sürətlə qəbul edən məhkəmələrdir. Bu yaxşı məhkəmə sayıla bilməz. Bu ədalətli deyil. Dünyanın əksər ölkələrində işlər məhkəməyə getməmişdən əvvəl mediasiyaya müraciət edirlər. İlkin mərhələdə bizə 300 mediator lazım idi. Ancaq məndə olan məlumata görə indiyə qədər 100 mediator hazırlanıb. Şəhid ailələri və qazilərin bəzi yerli icra hakimiyyəti orqanlarında incidildiyini deyən Sabir Rüstəmxanlı isə məsələnin ciddi müzakirəyə çıxarılmasını təklif etdi. Buna qətiyyən yol vermək olmaz. Bu qələbənin deməli əhvalını insanlara, bu o müharibədə iştirak eləmiş insanlara yüksək səviyyədə xidmətlərini davam elətdirmək lazımdır. Prezidentin sərəncamından irəli gələn o ailələrə onun göstərdiyi qayğı təəssüf ki, xırda məmurlar tərəfindən bəzən narazılığa çevrilir. Bunun qarşısı alınmalıdır. Hansı şəkildə bunu geniş müzakirə eləmək olar? Siz dediniz ki, hansı siqnallar var ki, qazilərin ailəsinə ya da şahid ailələrə nəsə bir problemlər var. Xahiş elə, o məlumatı verin. Məlumatı çatdırın, xahiş edirəm. Yaxşı? Adlarına. İclasda banklarda qorunan əmanətlərin məbləğinin 30 min manatdan 100 min manata dək artırılması da 3-cü oxunuşda qəbul edildi. Araz Xan, İlham Abbasov, İTV Xəbər.